Mən əzamın azadlığını istəyirəm, çıxsın, hamı da bilir, o düzgündür, onu şərriblər, o nahaqdan getdi. O 100% nahaqdan getdi. Onun ailəsi var, uşağı var. Onun qızını saxlaya bilmirəm mən evdə. Hamısı, mən istəyirəm ki, əzamın çıxsın. Allah hamının dualarını eşitsin. Mən də anasıyam. Mənim də duamı Allah eşitsin. Ay Allah. Tezliyəcəm onu bıraxsınlar. Aparım. Ailəsinə uşaqlar təbrik verim. Xaş eləyirəm. Böyütən atdılar. Mənim oğluma böyütən atdılar. O düzgündür. O düz yolu seçir. Hamı da bilir. O düzgündür. O bir kəlməsin o əmdiyan deyən dövdür. Sən yanda taksiyə minirsən, deyir əzaminin mamasıdır. El ağlayır, tökür, deyir onu kimi. Oğul ola bilməz. Bundan əvvəl də şərlənmişdilər, illərlə siyasi məhsus həyatı yaşayır. Bu ananın da gözü yollarda qalıb. Yollardadır. İndi də növbəti dəfə şərlənir, növbəti dəfədən günahsız şərlənməsini qəbul eləmir. Bugün 94 gündür ki, azlıq aksiyası keçirdir, azadlıq istəyir, azadlıq onun haqqıdır. Anasının, bacısının, övladlarının, həyat yoldaşının, bütün doğmalarının, bütün əqidədaşlarının hamısının ürəyi Əlzamin bəylərdir. Hamımızın duaları Əlzamin bəylərdir. Onun bu haqq davasında hamımız yanındayır və bir an öncə azad edilməsini istəyirik. Bir an öncə, artıq bir şansdır ki, bugünə qədər hələ o yaşaya bilib. Bundan sonra bu zülmü davam elətdirmək olmaz. Onun bu vəziyyətdə həbsə saxlanması bir mənalı şəkildə işgəncədir. Ona görə də bu işgəncə durdurulmalıdır. Elə bu gün anası gəlmişkən Əlzamin bəyi azad edib, anası ilə birlikdə göndərmək lazımdır. Bu gün azlıq aksiyasının 94-cü günüdür və belə bir vəziyyətdə həbs qəti imkan tədbirinin dəyişdirilməməsi əslində bir işgəncədir. Müəyyən ümidimiz vardır ki, məhkəmə qiymətləndirər ki, bir şansdır. Əlzamin bəyin xəstə ürəyi 94 günü dözüb, indiyə qədər o bəd xəbəri almamışıq və bunu şansı qiymətləndirib heç olmasa bugün onu azad eləyərdilər. Amma işgəncə eksperimenti davam edir. Məhkəmə başlandı və 17-si maya təxirə düşdü. 17-si may 14-10-da yenidən məhkəmə davam edir. Və Əlzamin bəy həddindən artıq üzülüb. 47 kiloqram çəkitirib. Həddindən artıq çətin hərəkət edir, çətin danışır. Hər an biz Əlzamin bəyi itirə bilərik. Azərbaycan hakimiyyəti soyuqqanlılıqla Əlzamin bəyin məhv edilməsini sadəcə müşahidə edir. Günləri sayırlar, onun üzərində eksperiment aparırlar və bu eksperiment davam edir. Bu gün də çox təəssüf ki, bu gün məhkəmə prosesi başlandı və Əlzamin bəy ona qarşı bu cinayətin necə planlaşdırıldığını müəyyənləşdirdi. Deməli, həmin o planlaşdırma belə olub. Əlzamin bəy gəlib Çalyana getmək üçün Döşbatan dairəsinə, orada əvvəlcədən hazırlanmış adam onun üzərinə yer yiyib bardiyorun üstündə səkidə gedən zaman və başlayıb onu söyməyə. Əlzamin bəy təcrübəli adam idi. Mən məlumat vermişdim mətbuata da ki, hətta mən özüm də onu xəbərdar etmişdim ki, onu həbs eləmək istəyirlər, ona qarşı saxta bir iş quraşdırılmaq istəyirlər. Və o dərhal başa düşüb ki, bu təxribatdır. Baxmayaraq ki, o söyürdü Əlzamin bəyi, onu itəliyib qaçmaq istəyib. Qaçmaq istəyəndə artıq orada hazır olan 8-10 nəfər, 3 maşın cipdə mülkü formalı adamlar onu yıxıblar yerə, aparıblar və yolda polisə təhvil veriblər. Yəni, o adamlar artıq orada gözləyirlərmiş, plan qurulunmuş və o adamlar Əlzamin bəyi həbs ediblər. Sonradan bütün bu ittihamlar quraşdırılıb, güya Əlzamin bəyi üstündə bıçaq gəzdirilmiş, bıçaqla tanımadığı adamı vururmuş. Siz təsəvvür eləyin, bütün ölkə ictimaiyyətinin tanıdığı, bütün ölkə boyu haqq-ədalət davası aparan bir insan tanımadığı bir adamı sadəcə səkdə üz-üzə gəldiyinə görə vurur bıçaqla. Dalbadal iki bıçaq zərbəsi vurur. Hansı məntiq, hansı ağıl, hansı vicdan bunu qəbul edir? Bu dərəcədə saxtakarlıqla Əlzamin bəyi şərriyiblər. Planlı şəkildə şərriyiblər. Və ondan sonra da artıq bütün hər şey quramadır. Bu gün də o qurama iş tamam eləyir.
Azərbaycan hakimiyyətinin Əlzamin bəyə qarşı bu elədiyi təkcə repressiya deyil, bu qəddarlıqdır, bu hamının gözünün qabağında işgəncə tətbiqidir, bu işgəncə davam eləyir və sanki bir eksperiment aparırlar ki, Əlzamin bəy neçənci gündə öləcək. Bu insanın qəsdən öldürülməsinə edilən təşəbbüsdür, cəhddir. Azərbaycan cəmiyyətini səsini ucaltmağa çağırıram. Əlzamin bəy öz şəxsi davasını aparmayıb, bu hökumətlə konflikti şəxsi zəmində deyil. O, ictimai maraqlar üçün özünü fəda eləyib. Hamı yaxşı bilir ki, Əlzamin bəyin hakimiyyət tərəfindən qara siyahıya salınması Salyandakı o məlum hadisə ilə bağlıdır. Kimsəsiz bir qadına himayə etməsi ilə bağlıdır. Onun təəssübünü çəkməsi ilə bağlıdır. İctimai mənafələr üçün canını qurban verən insanlara bu millət də dayaq durmağı bacarmalıdır. Çox təəssüf ki, bu gün üçün hələlik biz bunu görmürük və Azərbaycan cəmiyyətinin bu biganəliyindən Azərbaycan hakimiyyəti maksimum su istifadə eləyir. Ona görə də bu biganəliyə son qoyulmalıdır. Bütün ölkə Əlzamin Salayevin öldürülməsinə qarşı öz səsini ucaltmalıdır. Sağ olun. Bir iki əlavə edeyim. Buyur bəy. Təbii ki, Əlzamin Salayevə qarşı quraşdırılmış iddialar, bu Heydər Əliyev haqqında yalanlar uydurlar. Nə qədər absurd şit, o iddialar da absurd şit. Fikir verin, zərər çəkən də narkoman məhkum olur. Bütün şahidlər narkoman məhkum olur, məhkum olmuş əsərdir. İlham Əliyev deyirəm, prokuroru da, hakimi də narkoman məhkum edilmiş təhsil edilsin, bununla da məsələ bilsin. Aydınca görürük məsələdir. Bu adam 120 kilo çəkisi var, zərər çəkənin də bir 50 kilo çəkisi var. Deyir, gəldi, məni vurdu, yıxıldım. O səni niyə bıçaq işlətmədi? Bıçağı o vaxt adam istədər ki, gücü çatmır, imkanı yoxdur, baxır qabağındakı bunu basır, öldürür, onda çarəsiz qalıb bıçağı çıxadır. Adam ömründə bıçaq gəzirmir. Deyir ki, məni vurdu, sonra da bıçaqla bıçaqladı. Absurd, yalandır. Yenə deyir, necə ki, Heydər Əliyev haqqında yalan, şit. Təbliğat qururlar. Bax, elə iddiam deyiləcək yalan, şit, məntiqsiz iddiamlar. Sağ olun. Çəkinin bir əsrə çək. Deyir, tanımıram. Nətər tanımırsan ki, bunun üstünə doğursan? Olmaz. Adama deyərlər. Düzdür, düzdür. Mən inanmıram o 17-18 günlə çətdik. İlham Əliyev. Bir bax, adınız necə olursun? Mənim adım Şamamar. Soyadınız bir. Salayeva Şamama, teyzi kızı. Benim oğlumdur, canımdır, ciğerimdir. O bıçağa can bir tane toğu kesmeyip, bir tane kuşu incitmeyip, bir tane insanı incitmeyip o. Bu bir. İkincisi de budur ki, küçüğe gel, Leylin küçesine, kabartı Leylin küçesine. Şimdi Ender Kasımzade küçesine. Hamı onun başına and içir. Bəs niyə tutublar Əlzamin Salayevi? Nə haqdan? Nə haqdan düşüblər dalına, düşüblər. Haq danışdığına görə. İndi haqqa yer yoxdur. Birinci dəfə deyir. Xaş eləyirəm prezidentimizdən. Tələb eləyirəm. Hörmətli prezident, mən də anayam. Mən balamı bıraxın, nə haqdandı o. Nə haqdandı, mən on balalarına nə dər ondan alırım. O uşaqlarına, yoldaşı cavandı, balaları uşaqdı. Mən var nə dər cavab verəcəm. Təzə çıxmışlar. Bu neçənci dəfədir həbs. Bunun dalına düşmüşlər. Münasibətdə bu fakt işgəncədir qeyrinə insanı münasibət. Sağ olun. Həvəs yoxdur. Qısaca bir neçə həvəs yoxdur, deyəcək. Deyir. Bugünkü məhkəmə prosesi ilə bağlı. Məhkəmə prosesi ilə ilk növbə deyim, dustağından həbsin evdusuna əvəz edilməsi var, vəsələ və təmin edilmədi. Şahidlər zərəçkən ifadə verdi. Şahid polis nəfərinin istisi olmaqla 4-3 nəfər əvvələ məhkum olunublar. Narkoloji dispanseriyada müalicə alırlar. 2.4.1 narkoloji maddələrini istifadə etməklə bağlı məhkum olunublar. Bu dərəcə və kifayət qədər ziddiyyətlər var onların ifadələrinin materiallar arasında.